Xəbər verdiyimiz kimi, xalq artisti Rafiq Hüseynovun səhhətində ciddi problem var. İqaz xəbər verir ki, bu haqda aparıcı Elgiz Əkbər Elgizlə izlə verilişində gitar ifaçısından danışıb. O, bildirib ki, Rəmişin xanımı Gülü maddi sıxıntı çəkdiyini deyib. Yazıblar ki, kimsə Rəmişə sahib çıxıb, imkanlı adamlar kömək edir. Vəzifəli şəxsin qohumu gəlib, müəyyən köməklik edib, amma bütün müalicəsini boynuna götürməyib. Gülü xanım deyir ki, vəziyyət pisdir, çatdırmıram, iğnələr alınmalıdır. Ətrafda xəbər dolaşır ki, güya maddi yardım edilir. Onu görən başqalar da kömək etmir. Pis vəziyyətdədirlər, çatdıra bilmirlər. Qeyd edək ki, həkim musiqiciyə qaraciyər transplantasiyası ediləcəyini deyib.